Hardasan sen? Gel çıx da telefon zəncəyləm zəyimi də görürüm. Ramiz, dən sözüm ama hesabləşmə giləndə. De. Görüləndirəmi. Maşını vurmuşam. Sənə insan kimi deyəndə ki, sənə hələ tezdir maşın sürürsən. 3 gündür maşın sürürsən, özünü avtoş hesab edirsən. Allah, deyə vurdun maşını. Dəhşətsən, eşitmirsən də adamı. Yaxşı da yaxşı. Beybal, can sağ olsun. Dəmirdir də, maşın düzəldər. Əsas özü beşin olmuyor. Eləlik, mənim maşından gözəliyik. Yox, Ramiz, sən boş düşünürdün, mənə. Deməli, mən maşını o park eləyəndə, o parkingdə eləyəndə sənin maşını vurmuşam da, maşını. Necə sən bu? Qısa dərsən, burada gözlədə də yer var, yoxcara maşına burası, ha?